Dükanına həqiqətən də 1 manata möhtəşəm məhsullar gətirmişik. Vaxtınız varsa izləyin, bir-bir hamısını tanıdacağam. Baxın. Hər yerdə 4-5 manata satılan maşalardır. 1, 2, 3, 4 dənə növü var. Hər birinin qiyməti 1 manatadır. Özünüz də görürsünüz, baxan kimi keyfiyyət də bilinir. Çox saylı da gətirmişik. Qiyməti sadəcə 1 manat. Əgər desən yox, silikondan olan onu da gətirmişik. Bu da aşağısı 3 manatadır. Bax, bağlı vəziyyətdə qalır, açıq vəziyyətdə. Qiyməti 1 manatadır. Tum çıxardandır, ən keyfiyyətlisindən qiyməti 1 manatadır. Belə bir ölçü yenə maşalar gətirmişik. Bu da 2-3 manataydı. Manatoliyada 1 manatadır. Bu gördüyünüz məhsul ən az 4-5 manata satılır. Azərbaycanda heç bir yerdə bu qiymətə ola bilməz. Mikser ən yaxşısından, böyüyündən 5 manat deyil. Manatoliya dükanında 1 manata. Bu əlimdə gördüyünüz 1, 2, 3, 4, 5-li fiqur yumurta bişirmək üçündür. Bu gördüyünüz tutacaq qatlanır. Tutub götürürsən istədiyin fiqurda. Qiyməti 1 manatadır. Bax, bankaların ağzını açmağa. Bu da 5 manata satılır hər yerdə. Görürsünüz metaldan, plastik qulplu, möhkəm olanından. Qiyməti dükanımızda 1 manat. Bunun bir dənəsini hər yerdə 4-5 manata satırlar. Uşaqlar üçün bu gördüyünüz gözəl daraqlar gətirmişik. Bunun fərqli-fərqli rəngləri, fərqli-fərqli modelləri, baxın hədiyyə vermək üçün falan 1 manatdır dükanımızda. Böyüklər üçün də belə daraq gətirmişik. Bu modelə yaxşı baxın bir dənə. Həqiqətən də gözəl modeldir. Qiyməti dükanımızda 1 manatdır, baxın. Qiyməti 1 manata. Baxın bu bıçaq itiləyən ən azı 3 manat, 4 manata satılır. Görürsünüz yaxşısından bıçaq itiləmək üçün qiyməti 1 manatadır. Baxın bu tutacaq, silikon tutacaqlar, duxovkanı, qazanı tutmaq üçün. Baxın qiyməti 1 manatdır dükanımızda. Bu gördüyünüz qış günlərində ən çox lazım olandır. Kompot qapaqlarını açmağa falan. 3 ölçü 1 2 3 4 hətta. Bunu da 2 manat, 3 manatdan aşağı satmırlar. Dükanımızda 1 manatdır. Bayaq baxdığınız daraqların baxın. Fərqli-fərqli hər fiquru var. Bunun da aşağısı 2-3 manata satırlar. Manatoliya dükanında 1 manat görən gözəldir. Uşaqlara hədiyyə verə bilərsiniz. Onsuz da daraqdır, istifadə də olunur. Bitmədi, yaxın gəl. Bu gördüyünüz mikserlər, bu da aşağısı 2-3 manatadır. Gəl Manatoliya dükanına 1 manata əldə et. Əsas şok bir məhsul. Bunu saxlamışdım göstərmək üçün. Görürsünüz. Bir dəfə gəldi dükanımızda bitdi. Silikon keks qabları. Baxın, iki bölməlisindəndir bu. Təzə gətirdik. Ən yaxşısından böyük ölçü, bir dənə bax ölçüsünə. Qiymət dükanımızda 1 manata 2 bölümlüdür. Çox saylı gətirmişik. Gəlib Manatoliya dükanından 1 manata ala bilərsiniz. Belə bir məhsul var. Baxın. Şəkildə də görürsünüz. Limon sıxmaq üçün çox kreativ bir məhsuldur. Qoydun, sıxdın limonu. Qiyməti 1 manatdır dükanımızda. Bu çaynika çay dəmlədin, atdın. İstəyirsən fincana at, istəyirsən çaynikin içərisinə at. Fərqi yoxdur. Çayı atdın, zavarkanı. 1 manatadır qiyməti. Bitmədi əziz izləyicilərimiz. Baxın. O qədər bol çeşidlər gətirmişik ki sizlər üçün. Buyurub gəlib Manatoliya dükanından əldə edə bilərsiniz. Baxın. Belə bir məhsul gətirmişik. Aşağısı 5 manata satırlar. Gəl Manatoliya dükanından 1 manata əldə et. Möhtəşəm məhsullar gətirmişik. İkisi bir yerdə, baxın 1 2 böyük ölçü. İkisi bir yerdə 5 manat deyil. Manatoliya dükanında 1 manatdır. Baxın. Bu gördüyünüz məhsullar 5 dənə etsə silikon qapaqlar 5 dənədir. Böyük ölçüdür. Qiymətli dükanımızda 1 manatdır. Əgər desən uzaqdayam, ticari partnyorumuz Rahat Shop'dan da bu məhsulu əldə edə bilərsiniz. Xırdalanda. Baxın balıq təmizləyən qiymətli dükanımızda 1 manatdır. Bu keks qablarını göstərdim. Gör nə qədər gətirmişik. Hər rəng, bütün hamısı var və hər biri dükanımızda 1 manatadır. Bu gördüyünüz xəmir kəsmək üçün qiyməti 1 manatadır. Bol çeşidlər, bitməz, tükənməz çeşidlər. Bax, buna bax bir dənə. Gör nə gözəl bir şeydir. Kələm doğramaq üçün bax şəkildə də var. Qış günlərində turşu qoyanlar. Gəlin bax gör nə gözəldir. Qiyməti 1 manatdır. Şabalıd doğramaq üçün belə bir şey gətirmişik. Şabalıd çıxmağa yaxşısından, keyfiyyətlisindən qiyməti 1 manatadır. Ünvanımız Əhmədlidə, Bakı Kinoteatrının üzbəüz Bazar Storun qarşısında Manatoliya dükanı. Nə alırsan al 1 manat. Gəldin aldın, gəlmədin qaldın.